Spirtli içki qəbul edən kişilərdə süd vəzləri böyüyə bilər. Buna jinokomastiya da deyilir. Bu fenomenin meydana gəlməsinin əsas səbəbi hormonların balanssızlığı, xüsusən də testosterona nisbətən estrogen hormon səviyyəsinin artmasıdır. Spirtli içkilər həmçinin çəki artmasına səbəb ola bilər ki, bu da jinokomastiyanın inkişafına təkan verən səbəblərdəndir. Süd vəzləri böyüyən kişilər mütləq həkimə müraciət etməlidir. Əks halda bu hal sağlamlıqla bağlı daha ciddi problemlər yarada bilər. Jinokomastiya xüsusi dərmanlar, cərrahi üsul və ya alkoqol istehlakının azaldılması kimi üsullarla da müalicə edilir.